deyib özünə qıstatmısan. Bu bəs mənə deyirdin ona ayrı uşaq qurtardı hər şey. Qurtarmışıq biz. Sən mənə qarşı niyə bunu edirsən? Başa sala bilmədim. Başa biz niyə yemişdim? Mən bir cavab versəm. Başa salmadım bu qız. Ay bizə də qəsaxlama. Mən sənə qarşı niyə demişdim? Mən deyə bilmədim. Yenə də. Bir dəqiqə atasız. Yaxşı elə. Bəhrinizdir. Bəhrinizdir. Yaxşı elə. Bir yeməsin. O deyir. Bir şey məsəl. Yalandan ilerledim, çık açtım ben sensin. Ben yüreğim sensin. Kara kaçırsan. Yaşşı ile yüreğim esir, o deniyorum. Eşim ben adam ol, adam. Ay adam.